Saz nədir? Aşıq sənəti ümumiyyətlə mükəmməl forması 15-ci əsrin ortalarından 16-cı əsrdən sonra gəlib çıxıb. Ondan qabağa təbii ki, bu olub. Yəni, birdən-birə mümkün deyildi ki, saz sənəti belə formada gəlsin, aşıqlıq sənəti çıxsın ortaya. Abbas Gülgəz dastanını aşıqlar həmişə şah dastanı adlandırır, qurbanı isə onun vəziri adlandırır. Bu sənətli bu qədər qarın qədirlə möhtəşəm eləyən nədir? Birinci növbədə babalarımızın müqəddəs ruhudur. Tariximizin heç zaman köhnəlməyən, əbədi təzə qalan yaddaşıdır. Milli ruhumuzdur, kökümüzə qayıdışdır. Dədə-babalarımızı yaxşı tanımaqdır. Türk dünyasını Altaydan Anadoluya, doğudan batıya, sazın sədalarıyla yenidən qucaqlamaqdır. Koroğludur, Albamışdır, Manastır, Dədə Qorqutdur. Bax, bu böyüklükdür, bu əzəmətdir. Bu oğulsan ruhudur ki, bugün saz belədir. Şah İsmailin vaxtında, Koroğlunun vaxtında düşman qabağına sazla gediblər. Vətən qorumaqdan ötürü, sülh yaratmaqdan ötürü, qan töhməyə yox, gül əhməyə. Qoldan qüvvətli olub bir adam yıxarsan, əmək başdan qüvvətli olsan, ölkələri yıxarsan. Saz müqəddəsdir. Saz olan yerdə dava olmaz. Olsa saz, saz o davayı kəsər. İşin saz olar, keyfin saz olar, dolanışın saz olar. Sazın da saz olar, sazı da yaxşı saz da. Hər şey saz olmalı. Həl açıb göylərə çox yalvarmışam. Qoy bugün saz olsun Allahım mənim. İstəyim Tanrının xətrinə dəysə, gərək bağışlana günahım mənim. Bəli, mən saza Allah deməmişəm, amma saza Allah kimi tapılmışam. Tanrı kimi sevmişəm onu. Çünki saz dünya türklərinin, dünya azərbaycanlarının şəksiz, şəriksiz, müqəddəs alətidir. Sazın özündə çox qeyri-adi köklənmə üslubu var. Nədir bu? Birinci sim. Sazda ümumiyyətlə 8 sim olur. Keçmişdə 3 sim olub, tel deyirlər. Sonra gəlib olub 5. Baş pərdə, orta pərdə, şah pərdə. Keçmişdə sazda bu 3 pərdə olub. Bunun hamısı təbii ki, Tanrının insana ötürdüyüdür. Mənim də əmim aşıq olubdur. O vaxtdan göz açıb görmüşəm. 12 yaşımdan da aşıqam. Aşıq Allahdan verilən bir paydır. Gələcək nəsildən nəsilə keçirtməli. Yetən bir saz götürüb mən aşıqa döyləm. Aşıq olub, diyar-diyar gəzənin. Əzəl başdan pürkəmalı gərəkdir.
Oturub duranda ədəbin bilə mərifət elmindən dolu gərəkdir. Xalqa həqiqətdən mətləb qandıra, şeytanı öldürə, nəfsin yandıra. El işində pak otura, pak dura, sal, dalsıca xoş da dalı gərəkdir. Hay bu il yanayı. Xalqı düzəltməkdən ötəyəm, əvvəlcə onun tahtalarını qəşək qaynatmaq lazımdır və sonra qəlibin üzərində əymək lazımdır. Qəlif nə qədər dəqiq olsa, o qədər gözəl çıxır səndə. Qabırğadır. Qabırğanı qəlbin üzərində əyirsən, qəşək qaynayır. Və əvvəlcə bunu qəşək yerdən seçmək lazımdır qabırğanı. Hər yerdə bitən ağaçdan olun. Bu dağ yerində bitən ağaçdır. Yüngül, dəniz səviyyəsindən yüksəklikdir. Bunu demək olar ki, ustaların əksəriyyəti belə əydikdən sonra odun üstünə tuturlar bir balaca. Qızır quruyandan sonra açılar. Amma mən bunu belə peçincilə qoyuram ki, tam qurusun. Düzəltməkdən ötərim, bu sazın ölçüləri buradan başlayır birinci. Bunu qoyduq, bunu beçənin üzərinə yığırır. Beçənin üzərinə yığandan sonra uzunluq, bizə hansı uzunluq lazımdır, bunları kəsirik. Bu da qoldur. Bunları yonus gətirib çanaq vəziyyətinə çəkdirir. Sazın əsas səsi, ən ağırlı, ən həssas səsi bunun pərdə məsələsidir. Pərdə məsələsini ümumiyyətlə bu köhnə aşıqlarımız, köhnə sazbətlərimiz ölçü ilə düzəltməyiblər. Bunlar düzəldiblər səslə, səsinlə tənzimləyiblər pərdələri. O da bütün pərdələri tənzimləmək olmur. Əsas pərdələri tənzimləyirlər, aradakı o yardımcı pərdələr düzgün olmur. Amma məndə bir balaca bu başqa cürdür, məndə cədvəllədir bu. Cədvəli mənə qardaşım yazıb, hesablayıb, hesablama üçünlə və bununla düzəldirəm. Demək olar ki, bu 0-100 mm dəqiqliklə düzdür və bəyənilib, qəbul olunubdur. Piyanino ilə, qarmonla, bütün musiqi alətlərində bu səs düzgün gəlir. Bunu mən düzəltməkdən ötərim, birinci xərəyin yerini götürürəm. Arxada qoyulan xərəyi, bunu o vaxtı belə barmaqlarla ölçürdülər, amma bu heç vaxt dəqiq ölçü ola bilməz, birinin əli yekə olar, birinin balaca olar. Buranın ölçüsü olur 7 cm yarım. 7 cm yarım qoyduqdan sonra xətkeşi qoyuruq buraya 7 cm yarımı. Və düzəldirik, amma bizə bu gün məlumdur ki, bizim ölçümüz oldu 725 məsələn. Bunlar hər biri, 5 mm-dən bir sazların ölçüləridir bunlar. Buradan da pərdələrin ölçüləridir. Pərdələr deməli o qədər dəqiq hesablanmışdır ki, 0-100 qədər dəqiqdir. Bunların yerini elə qoymaq lazımdır ki, buradakı ölçülərdən kənara çıxmasın. Bu riyazi hesablanmaq. Saz çox inci alətdir. Saz hər ağacdan hazırlanmır. Sazın sinəsi adətən bişməlidir. Suda qaynadılmalıdır. Bunun yağı alınmalıdır. Sonra bu közdə bişməlidir. O dərəcədə bişməlidir ki, bu özündən getməlidir. Əgər özündən getməsə, bu səs verməz. Bu dillənməz, danışmaz.
Çünkü saz çalınanda insanların ürəyini oxuyur. İrəyini oxuyur. Yani insana yoldaşdır. Kövrəliyinə görə sazın yetkin səsi olur. Bu yetkinliyinə görə köhnə sazlar adətən çox gözəl yetişir. Ağac özü yetişir. Həm də ki, ağaçda boşqunluq əmələ gəlir. Artıq gördüyünüz kimi, bu özü özünə bişir. Çünki biz bu sinəni məcbur bişiririk bu səsin xatirinə. Səs vermənin xatirinə, məcbur. Yəni bunu tez eləmək üçün. Amma çanağın arxa hissəsi isə gördüyünüz kimi ağ qalır. Ağ sonradan bax, gördüyünüz kimi bişir, bu özü bu formaya gəlib çıxır. Və səsə gəldikdə, sazın təzə formasının səsi ilə köhnə sazın səsi tamamilə başqa cürdür. Köhnə sazın səsi ümumiyyətcə görürsən ki, adamın ürəyini yumşaldır da, yəni adamı köyrədir də, çünki şeiriyyat, nağıl, dastan hamısı bundan irəli gəlir. Sazın kökünü düzəldirəm. Çünki sazın kökü düzəlməsə, onda heç bir havanı əldə eləmək, havanı ifa eləmək mümkün olmur. Sazın kökü düzələndən sonra bu adamı dilə gətirir, coşdurur. Gördüyünüz kimi bu yetkin sazın səsidir. Aşıq sənəti ən yüksək inkişaf formasını bölgələrdə tapıb. Yəni, Göyçədən, Təbrizdən, Borçalıdan, oradan yayılıb bütün Azərbaycanımıza. Bugün indi mərkəzdə düzdür, məktəblər var, yüksək səviyyədə təhsil var. Amma əslində bu bölgələrdən gəlib. Keçmişdə də yəqin ki, o dövrə görə şəhər olub. Amma hər zaman, onu da qeyd edeyim ki, Şah İsmayıl Xətayi, böyük sərkərdəmiz öz sarayında aşıq saxlayıb. Yəni, aşıqlar həm də yüksək məclislərdə iştirak edib. Kənddə olub deyə o demək deyil ki, aşıq elə kənd üçün çalıb oxuyub. Ən yüksək məclislərdə, ən mötəbər məclislərdə aşıq həmişə olub. Və aşıq deyəndə biz həmişə el axsaqqalı, el atası, yol göstərən, saqqal, bax, bunu görmüşük, bunu düşünmüşük. Çünki aşıq məclisə həmişə girəndə o elə sözlər deyib ki, elə danışıb ki, özünü o qədər ağrıyana aparıb ki, hər kəs deyib ki, aşıq olsun. Yəni, millətin, belə deyək, ziyalısı olub, marifləndiricisi olub, keçmişi bugünə ötürən bir canlı qüvvə olub. Yəni, görürsünüz, bugün biz 16-cı əsrdən danışırıq. Onu bugünə aşıqlar ötürüb. Yəni, aşıq sənətindən gedirsə söhbət, təbii ki, o dastanlar var, o şeirlər var. Bu ağızdan ağıza, nəsildən nəsilə bu cür ötürülüb. Bəhman Vətənoğlu bir sözü var, deyir, 100 il bizdən sonra gələn nəvələr gəlmişik, getmişik, nə biləcəklər. Bizlərdən yadigar qalmasa bir şey, biz nələr etmişik, nə biləcəklər. Ürəyimlə mən çalıram onu. Gözümü yumsam da o pərdələrdir çalıram. Bəli. Ona haq verir, ilahı verir. Ona simin vaxtı gələndə sim... Simin üzündə köhnədən gümüş var idi, abala, sən hələ uşaqsan. Düz vermir, ona görə sim köhnələndə... O gümüş getdi, gec olurdu. İndi də nikil var, o nikil töküləndən sonra o sim keyfiyyətini itirir. Çox adam deyir ki, sazı bir müddət çalandan sonra deyir ki, saz xaricdədir. Yəni, saz keyfiyyətini itirdi.
Amma düşünmürlər ki, bunun simin özünün vaxtı var, müddəti var. Sim o barmağın təri, onu simi yandırır, onu sıradan çıxardır. Ona görə də onu vaxtında dəyişdirmək lazımdır. Valla Nicat, gəl gör o sazın sözünə baxdım, düzəltmişəm. Simlərə də dəyişir, sən ki aşıq sənəti sol ifaçılıqda çox yüksək bir zirvəyə çıxdı 20-ci əsrin 20-ci 30-cu illərindən sonra bu Əmrah Gülməmmədov, Ədalət Nəsibovla bağlıdır. Sazda onların elədiyi yeniliklər, pərdə artımları gətirdi sazı bir solo instrumental ifa kimi yüksək bir həddə çatdırdı. Məsələn tremola deyilən musiqi terminində belə bir söz var, tremola, yəni bu belə. Keçmişdə aşıq sənətində bu çox zəif olub. Yəni, mükəmməl formada olmayıb. Ədalət Nəsibov onu yüksək həddə işlədi, gətirdi, çıxartdı ortalığa. Pərdələrin artımında Əmrah Gülməmmədovun bir neçə pərdə artımı oldu ki, bu da sazda istər-istəməz müəyyən əlavə xalların, daha da melodiyalar. Saz nədir? Aşıq sənəti ümumiyyətlə mükəmməl forması 15-ci əsrin ortalarından 16-cı əsrdən sonra gəlib çıxıb. Ondan qabağa təbii ki, bu olub. Yəni, birdən-birə mümkün deyildi ki, saz sənəti belə formada gəlsin, aşıqlıq sənəti çıxsın ortaya. Abbas Gülgəz dastanını aşıqlar həmişə şah dastanı adlandırır, qurbanı isə onun vəziri adlandırır. Sazın sədalarıyla yenidən ucaqlamaqdır. Köroğludur, Albamışdır, Manastır, Dədəqorquddur. Bax, bu böyüklükdür, bu əzəmətdir. Bu olursa ruhudur ki, bugün saz belədir.
Şah İsmail'in vaxtında, Köroğlu'nun vaxtında düşman qabağına sazla gediblər. Vətən qorumaqdan ötürü, sülh yaratmaqdan ötürü, qan töhməyə yox, gül əhməyə. Qoldan qüvvətli olub bir adam yıxarsan, amma başdan qüvvətli olsan, ölkələri yıxarsan. Saz müqəddəsdir. Saz olan yerdə dava olmaz. Olsa saz, saz o davayı kəsər. İşin saz olar, kefin saz olar, dolanışın saz olar. Sazın da saz olar, sazı da yaxşı saz da. Hər şey saz olmalı. Həl açıb göylərə çox yalvarmışam. Qoy bugün saz olsun Allahım mənim. İstəyim Tanrının xətrinə dəysə, gərək bağışlana günahım mənim. Bəli, mən saza Allah deməmişəm. Amma saza Allah kimi tapılmışam. Tanrı kimi sevmişəm onu. Çünki saz dünya türkülərinin, dünya azərbaycanlılarının şəksiz, şəriksiz, müqəddəs alətidir. Sazın özündə çox qeyri-adi köklənmə üslubu var. Nədir bu? Birinci sim. Sazda ümumiyyətlə 8 sim olur. Keçmişdə 3 sim olub, tel deyirlər. Sonra gəlib olub 5. Baş pərdə, orta pərdə, şah pərdə. Keçmişdə sazda bu 3 pərdə olub. Bunun hamısı təbii ki, Tanrının insana ötürdüyüdür. Mənim də əmim aşıq olubdur. O vaxtdan göz açıb görmüşəm. 12 yaşımdan da aşıqam. Aşıq Allahdan verilən bir paydır. Gələcək nəsildən nəsilə keçirtməli. Yetən bir saz götürüb mən aşıqa döyləm. Aşıq olub diyar-diyar gəzənin. Əzəl başdan pürkəmalı gərəkdir. Oturub duranda ədəbin bilə mərifət elmindən dolu gərəkdir. Xalqa həqiqətdən mətləb qandıra, şeytanı öldürə, nəfsin yandıra, el işində pak otura, pak dura, dalısıca xoş sadalı gərəkdir. Hay bu il yanayə, sazı düzəltməkdən ötərim, əvvəlcə onun taxtalarını qəşək qaynatmaq lazımdır və sonra qəlibin üzərində əymək lazımdır. Gəlif nə qədər dəqiq olsa, o qədər gözəl çıxır səndə. Bu nədir? Bu qabırqadır. Qabırqanı qəlbin üzərində əyirsən, qəşək qaynayır. Və əvvəlcə bunu qəşək yerdən seçmək lazımdır qabrıqanı. Hər yerdə pitən ağaçdan olun. Bu dağ yerində pitən ağaçdır, yüngül, dəniz səviyyəsindən yüksəklikdir. Bunu demək olar ki, ustaların əksəriyyəti belə əydikdən sonra odun üstünə tuturlar bir balaca. Qızır quryanın sonrasına, amma mən bunu belə peçətçilə qoyuram ki, tam qurusun. Sürətməkdən ötərim, bu sazın ölçüləri buradan başlayır birinci. Bunu qoyduq, bunu peçənin üzərinə yığırıq. Peçənin üzərinə yığandan sonra uzunluq, bizə hansı uzunluq lazımdır, bunları kəsirik. Bu da qoldur. Bunları yonus gətirib çanaq vəziyyətinə səhvdədir. Thank you.
Sazın əsas səsi, ən ağırlı, ən həssas səsi bunun pərdə məsələsidir. Pərdə məsələsini ümumiyyətlə bu köhnə aşıqlarımız, köhnə sazbətlərimiz ölçü ilə düzəltməyiblər. Bunlar düzəldiblər səslə, səsinlə tənzimləyiblər pərdələri. O da bütün pərdələri tənzimləmək olmur. Əsas pərdələri tənzimləyirlər, aradakı o yardımcı pərdələr düzgün olmur. Amma məndə bir balaca bu başqa cürdür, məndə cədvəllədir o. Cədvəli mənə qardaşım yazıb, hesablayıb, hesablama üçünlə. Və bununla düzəldirəm. Demək olar ki, bu 0-1 mm dəqiqliklə düzdür və bəyənilib, qəbul olunubdur. Piyanino ilə, qarmonla, bütün musiqi alətlərindən bu səs düzgün gəlir. Bunu mən düzəltməkdən ötərim, birinci xərəyin yerini götürürəm. Arxada qoyulan xərəyi, bunu o vaxtı belə barmaqlarla ölçürdülər. Amma bu 5 fot dəqiq ölçü ola bilməz, birinin əli yekə olar, birinin balaca olar. Buranın ölçüsü olur 7 cm yarım. 7 cm yarım qoyduqdan sonra xətkeşi qoyuruq buraya 7 cm yarımı və düzəldirir. Amma bizə bu gün məlumdur ki, bizim ölçümüz oldu 725 məsələn. Bunlar hər biri 5 mm-dən bir sazların ölçüləridir bunlar. Buradan da pərdələrin ölçüləridir. Pərdələr deməli o qədər dəqiq hesablanmışdır ki, 0-1 qədər dəqiqdir. Bunların yerini elə qoymaq lazımdır ki, buradakı ölçülərdən kənara çıxmasın. Bu riyazi hesablanmaq. Saz çox incə alətdir. Çünki hər ağacdan hazırlanmır. Sazın sinəsi adətən bişməlidir. Suda qaynadılmalıdır. Bunun yağı alınmalıdır. Sonra bu közdə bişməlidir. O dərəcədə bişməlidir ki, bu özündən getməlidir. Əgər özündən getməsə, bu səs verməz. Bu dillənməz, danışmaz. Çünki saz çalınanda insanların ürəyini oxuyur. Ürəyini oxuyur. Yəni insana yoldaşdır. Kövrəliyinə görə sazın yetkin səsi olur. Bu yetkinliyinə görə köhnə sazlar adətən çox gözəl yetişir. Ağac özü yetişir. Həm də ki, ağacda boşqunluq əmələ gəlir. Artıq gördüyünüz kimi, bu özü özünə bişir. Çünki biz bu sinəni məcbur bişiririk bu səsin xatirinə. Səs vermənin xatirinə, məcbur. Yəni, bunu tez eləmək üçün. Amma çanağın arxa hissəsi isə gördüyünüz kimi ağ qalır. Ağ sonradan, bax, gördüyünüz kimi bişir, bu özü bu formaya gəlib çıxır. Və səsə gəldikdə, sazın təzə formasının səsi ilə köhnə sazın səsi tamamilə başqa cürdür. Köhnə sazın səsi ümumiyyətcə görürsən ki, adamın ürəyini yumşaldır da, yəni adamı köyrədir də, çünki şeiriyyat, nağıl, dastan hamısı bundan irəli gəlir. Sazın kökünü düzəldirəm. Çünki sazın kökü düzəlməsə, onda heç bir havanı əldə eləmək, havanı ifa eləmək mümkün olmur. Sazın kökü düzələndən sonra bu adamı dilə gətirir, coşdurur. Gördüyünüz kimi bu yetkin sazın səsidir. Bunun
bizə göndərdiyi böyük bir əmandır. Onu da qeyd eləmək istəyirəm ki, aşıq sənəti ən yüksək inkişaf formasını bölgələrdə tapıb. Yəni, Göyçədən, Təbrizdən, Borçalıdan, oradan yayılıb bütün Azərbaycanımıza. Bugün indi mərkəzdə düzdür, məktəblər var, yüksək səviyyədə təhsil var. Amma əslində bu bölgələrdən gəlib. Keçmişdə də yəqin ki, o dövrə görə şəhər olub. Amma hər zaman, onu da qeyd edeyim ki, Şah İsmail Xətai, böyük sərkərdəmiz, öz sarayında aşıq saxlayıb. Yəni, aşıqlar həm də yüksək məclislərdə iştirak edib. Kənddə olub deyə o demək deyil ki, aşıq elə kənd üçün çalıb oxuyub. Ən yüksək məclislərdə, ən möhtəbər məclislərdə aşıq həmişə olub. Və aşıq deyəndə biz həmişə el axsaqqalı, el atası, yol göstərən, saqqal, bax, bunu görmüşük, bunu düşünmüşük. Çünki aşıq məclisə həmişə girəndə o elə sözlər deyib ki, elə danışıb ki, özünü o qədər ağrıyana aparıb ki, hər kəs deyib ki, aşıq olsun. Yəni, millətin, belə deyək, ziyalısı olub, marifləndiricisi olub, keçmişi bugünə ötürən bir canlı qüvvə olub. Yəni, görürsünüz, bugün biz 16-cı əsrdən danışırıq. Onu bugünə aşıqlar ötürüb. Yəni, aşıq sənətindən gedirsə söhbət, təbii ki, o dastanlar var, o şeirlər var. Bu, ağızdan ağıza, nəsildən nəsilə bu cür ötürülüb. Bəhman Vətənoğlu bir sözü var, deyir, 100 il bizdən sonra gələn nəvələr gəlmişik, getmişik, nə biləcəklər? Bizlərdən yadigar qalmasa bir şey, biz nələr etmişik, nə biləcəklər? Ürəyimlə mən çalıram onu. Gözümü yumsam da o pərdələrdə çalıram. Bəli. Ona haq verir, ilahı verir. Ona simin vaxtı gələndə sim... Simin üzündə köhnədən gümüş var idi, a bala, sən hələ uşaqsan. Düz vermir, ona görə sim köhnələndə... O gümüş getdi, gec olurdu. İndi də nikil var, o nikil töküləndən sonra o sim keyfiyyətini itirir. Çox adam deyir ki, sazı bir müddət çalandan sonra deyir ki, saz xaricdədir. Yəni, saz keyfiyyətini itirdi. Amma düşünmürlər ki, bunun simin özünün vaxtı var, müddəti var. Sim o barmağın təri, onu simi yandırır, onu sıradan çıxardır. Ona görə də onu vaxtında dəyişdirmək lazımdır. Valla, Nicat, gəl gör o sazın sözünə baxdın mı, tüzaltmışam. Simlərə də dəyişir, sən ki aşıq sənəti sol ifaçılıqda çox yüksək bir zirvəyə çıxdı 20-ci əsrin 20-ci 30-cu illərindən sonra bu Əmrah Gülməmmədov, Ədalət Nəsibovla bağlıdır. Sazda onların elədiyi yeniliklər, pərdə artımları gətirdi sazı bir sola instrumental ifa kimi yüksək bir həddə çatdırdı. Məsələn tremola deyilən musiqi terminində belə bir söz var. Tremola yəni belə keçmişdə aşıq sənətində bu çox zəif olub. Yəni, mükəmməl formada olmuyub. Ədalət Nəsibov onu yüksək həddə işlədi, gətirdi, çıxartdı ortalığa. Pərdələrin artımında Əmrah Gülməmmədovun bir neçə pərdə artımı oldu ki, bu da sazda istər-istəməz müəyyən əlavə xalların, daha da melodiyaların gözə səslənməsi üçün bir mənbə oldu. İndi bir sizə nümunə göstərmək istəyirəm. Yanıq kərəmindən bir kiçik nümunə. Keçmişdə bu nə cür çalınıb? Bax, klassik forma, lap qədim zamanlardan gələn forma belə çalınıb. Göstərdim. Bunu Ədalət Nəsibov işlədi. Bunu gətirdi, çıxartdı belə bir varianta.
həm də bir orkestrin səsləndirəcəyi bir səsi Ədalət Nəsibov Yanıq Kərəmi də çalmağınla, xalqa çatdırmağınla sübut elədi. Cəfi görmüşəm, əsədi görmüşəm, ələskərin şəhidi, ağayarı görmüşəm, qanlı meyti kişiyi görmüşəm, Gürcüstandan Xındı Məmmədi görmüşəm, Əmrah Gül Məmmədi görmüşəm, Əmrahı görmüşəm, Əhbəli İmranı. Biraz sənətindən danışdı, özün neçədir bu sənətdəsən, bir gəzdiyim diyarədən o. Dünya binnət olan zaman yaranıbsan qoşa dağlar, gödək güney xan çalmalı durubdu baş başa dağlar, Yazda gözəllər oynağı, qışda marallar yığnağı, solunda qıvla bulağı, suyu gəlir xoşa dağlar. Qürbətdə ağardı başım, vətəndən atıldı daşım. 75 il saz çalmışan olub mana peşə dağlar. Keçmişdə indikindən fərqli olaraq aşıq sənətində dastansılıq daha çox inkişaf eləmişdi. Bu da onunla bağlı idi ki, burada vaxt məkanı, vaxt zamanı çox idi, həddən artıq çox idi. Yəni cəmaatın saatlarla, tutqalarla belə deyək ki, aşıq sənətində qulaq asmaq vaxtı var idi. Amma indiki dövrdə bu bilet qazanlıq məhdudiyyəti var. Mənim niyə deyirlər ki, sazın köynəyi qara olmalıdır? O başqa rəng ola bilməz, məsələn, qırmızı, sarı, göy. Niyə bəs qar olmalıdır? Biz söhbətimizin əvvəlində aşıq sənətindən danışarkən dedik ki, sazın tarixi, aşıq sənətinin tarixi çox qədimlərə gedib çıxır. Yəni, üzü 7-ci əsrdən o yana, Dədə Qorqud dövründən o yana, mükəmməl forması dastanla formalaşmış forması gəlib çıxır, 15-ci əsrin ortalarından, 16-cı əsrin əvvəllərindən başlayır. Bu dövrdə də yəni sənətkarları, aşıqları adətən keçmişdə məclisə, toylara dəvət eləmək çətin olardı. Nəyə görə çətin olardı? Çünki bir kənddən digər kəndə getmək böyük vaxt aparardı. Yəni o zaman indiki kimi nəqliyyat yox idi. O zamanın nəqliyyatı at idi təbii ki. At da yenə hər adamda ola bilməzdi də. İndi ola bilərdi bir kənddə 5 at olardı ya olsa... Sazını çıxardardı, çalıb oxuyardı. Təbii ki, o dövrün qaydalarına görə gələn aşıqla oradakı aşıqlar arasında böyük bir dəyişmə olardı. Amma ola bilərdi ki, burada yas mərasimi də ola bilərdi, toy olmaya da bilərdi. Bəs onda aşıq sazınla gəlib, bu necə ola bilərdi? Ona görə qara köynək seçirdilər ki, yas mərasimi olardısa, sazı köynəkdən çıxartmazdılar. Xeyr iş toy olardısa, çıxardıb çalıb oxuyardılar. Yəni, el deyimi də var belə. Saz köynəkdədir, qəmdədir, köynəkdən çıxdı, dəmdədir. Yəni, gəldim, gördüm, uzaq olsun, yas mərasimidir, çalıb oxumuram, qara köynəkdədir. Yas da qara əlamətidir, qara, niyyətlə, qəmginlik əlamətidir. Ona görə qara, məcbur olaraq aşıqlar qara köynək sazı həmişə giydirirdilər ki, o getdiyi yeri bilmirdilər. Toy mu olacaq, yas mı olacaq, bununla bağlıdır. Siz elə danışın, qoy sizə baxsın, danışın, danışın, nə istəyirsiniz, danışın. Davam edin. Yəni, bununla bağlıdır. Burada sonra deyişmələr başlayardı. Və aşığın icazəsindən burada mən sazı köynəkdən çıxarda bilərəm. Ola bilər ki, axsaqqallar icazə verməz. Ola bilər, icazə verər. Ya aşıq özü razı olar, ya razı olmaz. Yəni, bu şərtləri yoxlamaq üçün yenidən qayıdardılar bünövrəyə.
Yəni ustadnamə deyilməli idi, deyiləcək. Sonra başlanardı kıfılbənd deyilməyə. Kıfılbənd nədir? Aşığın biri deyir, o birisi açır. Məsələn, biz bir nümunə göstərək. 16-cı əsrdə qurbani. Yatır yuxuda pərini ona buta verirlər. Pərdə olur Gəncədə. Qurbani isə dirilikəndir. İndi gəlir Gəncəyə qurbani sazını götürür, gəlir təbii ki, aşıq sazsız ola bilməz. Şəhərdə, Gəncə şəhərində gəzəndə dəyişmə məclisi quraq. Dəyişək görək onda, əgər doğrudan da sənin sazını alıblarsa, sən ondan gücdənsə, sənin sazını qaytararsın. Yox, cavab verə bilməsən, onda sənin sazın təbii ki, alınmalıdır. Yəni, keçmişdə aşıqçılıq sənətində belə bir qayda da var idi. Ha, deyişirdi, kim ki cavab verə bilmədi, sazını təbii verirdi, o bağlanmış hesab olunurdu. Gəlir o həddə çatır ki, dədə yediyərinin qurbaninin birbaşa özü deyişməli olur. Bu qurbaniyyədə sataşanlar, yəni sazını əlindən alırlar. Dədə yediyərin şahidləri idi. Aşıqlıqda, yəni öryədən ustadın seyrinə vardım. Gözüm düşdü gözəllərin dördünü, altısı bədəməl dindirmək olmur, ikisi mehribandı onun dördünü. Dədə Yediyar cavab verə bilmir, qurbani davam eləyir. 12-si bir səhrada yatıbdı, yatıbla da xab evinə batıbdı, 8 şey var bu dünyanı tutubdu. Abı, ataş, xakü, baddı, dördü nə? Yəni dördünü soruşur. Dədə Yediyar gör burada nə cavab verir, profesionallıq budur aşıq sənətində. Görür, onsa da cavab verə bilmir, yumşaldır. Deyir, ayoq ol, atalar yaxşı deyib ki, papaq altda oğlanlara sataşma, bir pitif suyun axmasın. Belə gözəl oğlana sataşıb mən niyə bu işə salın? Mən də cavab verə bilmirəm. Qurbani gördün iki bənddə, çox gəliz demişdi, çox çətin demişdi. Üçüncü bəndin yumşaldır. Baxır ki, dədə Yediyar alicənab bir kişidir, ustaddır. Doğrudan da üzündən gözündən nuranilik yağır. Və o ustadlığın, o böyüklüyün qarşısında üçüncü bəndi yumşaldır. Deyir, qurbani sözlərini eylədi, tamam. Sizlərə xoş gəlsin bu gözəl kəlam. 8 şey insana verildi ənam. Düz olaydı, düz olaydı, hey, hey!